Xitay Uyghurlar haqqında məlumat toplaş üçün Türklərə iş təklifi sunğan. Türkiyədəki Uyghurlar haqqında məlumat toplaş üçün Xitay təcavüzçüləri bir qism Türk yaşlarını özləri üçün xidmət qılışqı təklif qılğanlıqı aşkarlandı. Uludağcan isimli bir Türk yaşının deyişçə, o yaqında özünün Facebook səhnəsində bir Xitay ayal bilan tanışqan. Xitay ayal özünü muxbir deyə tanışdırğan və Uludağcanı Xitay üçün xidmət qılışqı təklif qılğan. U yana Uludağcanğa toxtamnoma və xidmət şərtlərini əvətib anketni toşquzub imza qoyışını tələb qılğan. Toxtamnoma ingiliscə olub, onunda İstanbulun Zeytinburnu'da yaşaydığan Uyğurların məlumatları, xüsusən qaysı Uyğurun qandaş kesili var, qaysı doktorxanada Uyğurlar köprək davalanıdı, qaysı doktorlar davalaydı, qaysı doktorxanada Uyğur doktorlar var, doktorxanalar və doktorların isim familiyası haqqında uçur verişini, doktorların Uyğur ya ki Türk buluşudun qat'i nəzər, ularının sürətlərini toplab əvətişini tələb qılğan. Uludağcan yana özünün bu xizmətini qılanmaydığanlığını bildirişilən birgə. Uyğurlar haqqıda material toplab biriş təklifi qılınğanlıq əhvalını özü turuşluq saxçıxanıqı məlum qılıb qoyğanlıqını. Türkiyədə yaşavatqan hər qandaq Uyğur onundak əhvalı yoluqsa, ya ki Xitay casusları tərəfindən casusluq qılışqı təklif qılınsa, ya ki məcburlansa, dərhal özü turuşluq orındakı saxçıxanılarına məlum qılışını ümit qıladığanlıqı. Türkiyə hökuməti Türkiyədə casusluq qılğanlarını cəzalaydığanlıqını bildirgən. Xitayning Janubiy aviatsiya shirkati Xitayning ichki a'zo tijorati qiladiganligini oshkorlab qo'ydi. Bu xabar eng dastlabda Xitoy xalq aviatsiya tizimisi tashviqot bo'limidagilarning bu yil 7-oyda tarqatgan tashviqot dokladida oshkorlangan. Dokladda ko'rsatilishicha Janubiy aviatsiya Sharqiy Turkiston tarmog'i, Sharqiy Turkistonning Oqsu aeroporti, Urumchi aeroporti va havo qatnash boshqurish tarmoqlari birlikda hamkorlashish orqali 500 qitim jiddiy turda hayot organ yotkigan. Hatta Sharqiy Turkistonning chat rayonlari bo'lgan Il viloyati, Qashqar viloyati qatorliq rayonlardagi kichik tipdagi aeroportlardami maxsus hayot organizm to'shidigan yashil havo yo'li ta'sis qilgan. Undaqda bunchalik ko'p hayot organizm nadan keldi? Xalqaro izquvlab tekshirish dokladida ko'rsatilishicha, atalmış a'zo hadiya qiladigan va o'limga hukm qilingan mahkumlarning ichki a'zolari Xitoyning yuqori qatlamidagi hayot organizmiga bo'lgan ehtiyojini mutlaq ta'minlab bo'lmaydiganligini, Xitoyda xohlaganda ehtiyojiga asosan o'ltirib ichki a'zolarini olg'ilib bo'ladigan nihoyatda cho'ng maxfiy hayot organizm ta'minot andiri bor ekanligini faraz qilmoqda. Türkiye askerleri Suriye'nin İdlib şehrine girdi. Türkiye armiyası bayanat ilan kılıp, Suriye'deki uruş toxtatışını küzütüş məqsidi kapalatçı devletlerinin hərbi kısımlarını təşkil tapkan, sürkülüşünü azaytış ve kontrol kılış kısımları sipidiki Türkiye askerlerinin İdlib kirgenlikini ve bu rayonda ilib barıdığan hərkətleri dairesi de küzütüş noktalarını bərpa kılış üçün 8. oktyabrdan tartıp çarlaş hizmetlerini başlağanlıqını bildirdi. Bayanatta Türkiye askerlerinin İdlib rayonudaki vazifesini Astana yığınında kapalatçı devletle kilişim hasıl kılgan belgelemelerde körüstülgini boyunca icra kıladığallıkı kayıt kılındı.